Hörmətli müəllimlərimiz, hörmətli valideynlərimiz, biz sizi salamlayırıq və biz mövzumuza kitabdan bir yazı ilə davam edəcəyik, amma kitablarımız və qələmlərimiz marşələm yanımızda yox. Biz onları gətiririk, amma Hox və Fox-la. Hox, Fox, Hox, Fox və göründüyü kimi bizim burada kitablarımız və marşələrimiz var və biz bir yazı ilə gözəl insanlar mövzumuza başlayaq, müzakirə edək. Və mövzumuz nəyə aiddir? Mövzumuz biz və onlar. Çox önəmli bir yazıdır. Biz və onlar. Onlar. Azərbaycan qırağındakı hər şey. Biz uşaqlarımızı söz dinləyən, etiraz etməyən, dəcəllik etməyən, qanunlara riayət edən, icazə almadan danışmayan, böyüklərinə hörmət edən, oyun oynamayan, çox çalışqan biri olaraq yetişdiririk. Onlar isə uşaqlarını öz-özünə yetən, məsuliyyət alan, sual soruşan, araşdıran, qanunlara nə üçün riayət etməsi və etməməsi lazım olduğunu bilən, haqqını tələb edən, etiraz edən biri olaraq yetişdirirlər. Biz uşağımız və ya şagirdimiz üçün ən uyğun olan sənəti bilirik. Onların hansı sahədə uğurlu olacağına ana-ataları və müəllimləri olaraq biz qərar veririk. Çünki uşaqlarımızı, şagirdlərimizi ən yaxşı biz tanıyırıq. Onlar uşağın hansı sahədə işləmək və ya oxumaq istədiyini öyrənib, o sahədə uşağın inkişafına mani olacaq nüansları ortadan qaldırırlar. Ancaq biz uşaqlarımıza qarşı hər an idarə altında saxlanılması lazım olan zərərli bir varlıqmış kimi davranırıq. Yəni, uşaqlarımızı təəccübləndiririk, qorxuduruq, asılı hala salırıq. Onlar insanın günahkar olaraq dünyaya gəldiyi inancını artıq düşünmürlər. Uşağın inkişafının yaxşıya doğru olduğuna və bu inkişaf qadağan edilərsə, uşağın səhv hərəkət etməyə başladığına inanırlar. Uşaqların təbiətini dəyişmədən, qorxmayan, təəccüblənməyən, özünə inanan, çalışqan insan hazırlayırlar. Biz uşaqlarımızı çox sevdiyimiz üçün sonralar hər hansı bir çətinliyə düşdüyündə işinə yarasın, çətinlik çəkməsin deyəm. Evlər alırıq, ərazilər alırıq, mülklər alırıq, miraslar qoyub gedirik. Uşaqlarımız bu mirasları qorumaqda çətinlik çəkirlər. Onlar ən vacib miras olaraq uşaqlarına bəxş etdikləri təhsili görürlər. Özünə inanan uşaqlarının istədiklərini əldə edilə biləcəyinə inanırlar. Uşağın hansı sahədə uğurlu olacağına yenə uşaq özü qərar verir. Valideyn və məktəb uşağın bacarıq və maraqlarını öyrənməsinə kömək edir. Biz həm evdə, həm də məktəbdə uşağın irəldə rahatca idarə edə biləcək uyğun biri olaraq yetişdiririk. Uşaqlarımız ətraf mühitlə problem çıxarmadan rahatca uyğunlaşsın istəyirik. Onlar uşaqlarını girişən və başqalarını idarə edə biləcək şəkildə, liderlik xüsusiyyətlərini dəstəkləyəcək şəkildə hazırlayırlar. Onlar uşaqlarının eyni mühitə uyğunlaşmasını deyil, uşaq mühitə uyğunlaşmır. Mühiti özünə görə dəyişdirməsini, manipulyasiya etməsini istəyirlər. Biz məktəbdə hər şeyi müəllimdən gözləyirik. Müəllimlərin uşaqlarımızı akademik, mədəni, psixoloji və sosial tərəfdən inkişaf etdirməsini istəyirik. Bizə görə müəllim hər şeyi yaxşı bilən alim biridir. Çox vaxt nə valideynlərin, nə ətraf mühitin, nə də şagirdin arzu və istəklərinə diqqət edərik. Çünki biz problemləri və həll yollarını onlardan daha yaxşı bilirik. Onlar isə təhsilin tam bir qrup işi olduğuna inanırlar. Müəllim sevgi, hörmət və güvən içərisində təhsil mühitini inkişaf etdirməkdə uşağa yardım etməlidir deyə onlar da fikirləşir. Hörmətli müəllimlərimiz, hörmətli valideynlərimiz, mövzumuz sinifdəki qayda qanunlar, siniflərdəki qayda qanunlar. Gözəl insanlar, ən yaxşı idarə etmən öz-özümüzü idarə etməyi bizə göstərəcək bir idarə etmədir. Özü-özümüzü idarə etməyi bizə göstərəcək idarə etmədir. Bu kəlam kimə aiddir? Hötəyə aid idim. Qanun qoyma, qanunlar, qaydalar, azadlığın, sərbəstliyin məhdudiyyətləşməsi demək deyil. Yəni, ona məhdudluq gətirmir. Azadlıq, bir şagirdin azadlığı, gözəl insanlar, başqa bir şagirdin azadlığının sərhəddinə qədərdir. Budur məsələm.
Şagird azad olur. Hər kəs azaddır, azad olmalıdır. Amma bir insanın azadlığı başqa bir insanın azadlığının sərhədinə qədərdir. Qanunlar bir müəssisənin hədəflərinə çatmaq üçün qoyulan yazılardır, qoyulan şərtlərdir. Şagirdlər bu qaydara əməl etdikləri vaxt nə əldə edəcəklərini, onların nə xeyrinə, nə işinə yarayacaqlarını, hansı xeyir olacaqlarını əlbəttə ki, bilməlidirlər. Qanunlar, unutmuruq gözəl insanlar, qanunlar qaya deyil, bir vasitədir. Bizim hədəfimizə çatmağımız üçün istifadə edəmiz bir vasitədir. Yəni, bu, buradakı qaya deyil, bunu da unutmamaqda fayda var. Pis qanunlar qaya və vəsitənin yerinin dəyişməsinə səbəb ola bilər. Baxın, bu da çox önəmli. Pis qaydalar qaya və vasitə bunların yerinin dəyişməsinə səbəb ola bilər. Qaydalar səbəbləri məntiqli şəkildə şagirdlərə izah edilməlidir. Baxın, bir də söyləyirəm, qaydalar, bu qayda var. Səbəbi nədir? Niyə qoyulub? Mahiyyət nədir? Bunu şagirdə məntiqli şəkildə izah edilməsində fayda var. Məntiqi başa düşülməyən heç bir qayda qanun bir fayda gətirməz, bir xeyir verməz yəni. Belə qaydalara riayət etmək də ki, əlbəttə ki, mümkün deyil. Şagirdlərə görə belə qaydalar ümumiyyətlə sadəcə riayət etməmək üçün qoyulan qayda qanunlar da ola bilər. Yəni, əməl edilməyən, cək şəkildə olan qayda qanunlar, başa düşülməyən qayda qanunlar, bunlar şagirdlərə görə nədir? Əməl etməmək üçün qoyulan qaydalardır tipli düşünülər. Şagirdlərin və müəllimlərin birgə iştirakı ilə müəyyən edilməlidir. Əlbəttə ki, bu qayda qanunlar şagirdlərin və müəllimlərin birgə iştirakı ilə. Yəni, müəllim oturub da tək başına, baxın, müəllim evdə oturub tək başına heç bir qayda, heç bir qanun qoya bilməz, qoymamalıdır. Bu da çox önəmlidir. Bu birgə beynin məhsul olmalıdır, şagirdlər də orada olmalıdır. Müəllim tək başına qoyarsa nə ola bilər? Bu ola bilər. Şagird dəyər verməmək kimin anlaşıla bilər. Hörmət etməmək kimin qəbul edilə bilər. Şagird bunun özünə bu formada düşünmüş ola bilər. Qaydaların sayı gözəl insanlar çox az olmalıdır. Qaydalar çox az olmalıdır. Yəni, list başına siyahı burada başlayır, buradan davam edir, gedir. Belə bir qayda qanun olmaz. Az sayda olmasına fayda var. Yəni, 200 dənə, 300 dənə qayda qanun olmaz. Onsuz da o heç bir zaman yadda da qalmaz və problemdir. Çox qayda fərdlərin yaşama sahələrini daraldır. Baxın, çox qaydalara fərdlərin yaşama sahələrini daraldır. Qanunlar altında şagirdlər əzilir. Qanunlar altında əzilən şagirdlər məktəbi olmaq istəmədikləri bir mühit olaraq görəcəklər. Məktəbə gəlmək istəməyəcəklər. Yenə məktəb deyəcəklər, niyə onlar bu qayda qanunların çoxluğu altında əzlirlər. Məktəbin ilk günlərində müəyyənləşdirilməlidir gözəl insanlar bu qayda qanunları. Məktəb başladı mı? Məktəbin ilk bir həftəsində bu qayda qanunlar müəyyənləşdirilməli. Sonradan qoyulan qayda qanunlar şagirdlər tərəfindən səhv olaraq qəbul edilir. Niyə? Bunlar haradan çıxdı? Məsələn, ilk 2 ay, 3 ay olmadı, ondan sonra nəsə bir qayda qoyarkən, bu da haradan çıxdı? Və yaxud da ki, əvvəlcə qadağan deyildi, indi nə oldu qadağan oldu? Əvvəlcə qadağan deyildi, indi nə oldu belə qadağan oldu? Və yaxud da ki, bu müəllimlər də bizi əzdikcə əzirlər, bu formada reaksiyalara səbəb ola bilər. Hər gözəl qayda, ən gözəli dərsin başlanğıcında, dərsinin əvvəlində qoyulmalıdır, bu da çox önəmlidir. Riayət edilməyəcəyi, əvvəlcədən bilinən, bəs elə bir qayda qanun var ki, siz bilirsiniz, mən də bilirəm, hər kəs bilir ki, bunu riayət etmədə problem ola bilər. Riayət edilməyəcəyi, edilə bilməyəcəyi əvvəlcədən bilinən qayda qanunlar əlbəttə ki, qoyulmamalıdır. Bu hal idarənin və müəllimlərin aciz olduğu mənasında da gəlmiş ola bilər. Qaydalar bəsit olmalıdır, qaydalar anlaşılan olmalıdır. Sonra nə demək? Qaydalarda, burada görəsən nə demək istəyir? Şagird ürəklə belə bir düşüncə keçirtməməlidir. Ən görəsən burada nə demək istəyir? Qaydalar anlaşılan olmalıdır. Qoyulan qaydalar gözəl insanlar mütləq şəkildə işləməlidir. Mütləq şəkildə işləməlidir. Qayda qoyduqsa o mütləq şəkildə işlətməlidir. İşləməyən qaydalar da ciddi problemlərə səbəb ola bilər. Qaydalar sərt ola bilər. Baxın, qaydalar sərt, cüzəyən çox da ciddi bir sərt deyil də baş kəsmə yoxdur, yəni edam cəzası yoxdur. Qaydalar sərt ola bilər, amma tətbiqi və cəzası mülayim olmalıdır. Tutaq ki, uşaq hər hansı bir qaydalar riayət eləməlidir. Orada verilən cəzanın eynisi deyil, biraz da mülayim. Bax, qaydalar sərt, tətbiqi mülayim olmalıdır. Bu da çox önəmlidir, çox-çox önəmlidir yəni.
İşlətilməyən qaydalar dedi ki, problem mənbəyi ola bilər. Bir qayda var, amma işlədilmirsə, bu da ciddi problemlər yarada bilər. Qanunlar gözəl insanlar əmirlərdən təmizlənməlidir. Qanun qoymuşuq, edin, oturun, yatın, durun. Əmir cümlələri, qanunlar əmirlərdən təmizlənməlidir. Əmir forması da olmamalıdır. Bu da X-reaksiyaya qoyduğunun tərsini görə bilərsiniz. X-reaksiya göstərmiş ola bilər. Arzu olunmayan nəticələrə gətirib çıxartmış ola bilər. Yəni, kimsə, heç kim ümumiyyətlə əmir almağı sevməz. Ən gözəli mülayim diyalogda kübar şəkildə qoyulan cümlələrdir. Müəllimin verdiyi bir cəzanın idarə tərəfindən pozulması da ciddi bir problem. Müəllim şagirdə hər hansı bir cüzi bir şəkildə nəsə bir cəza vermişsə, o idarə tərəfindən pozulmamalıdır. O zaman müəllimin hörməti, etibarı, gücü aşağı getmiş olacaqdır. Şagirdlər müəllimlərini ondan sonra saymamaq ehtimalları da artmış ola bilər. Qaydalara idarəçilər və müəllimlərin özləri də riayət etməlidir. Qayda var, müəllim riayət eləmir, idarəçilər, müavinlər, direktorlar, nə bilim, idarə sistemində kimsə artıq, yəni o riayət eləmirsə, bu da ciddi bir sıxıntı. Müəllimlər daha həssas olmalıdır bu mövzuda. Qaydalar müəllimin şəxsi arzusuna görə müəyyən edilməməlidir. Baxın, bir də söyləyir, qaydalar müəllimin sinif qaydalı qanunları, müəllimin şəxsi arzusuna görə müəyyən edilməməlidir. Məsələn, məktəb forması bu olsun, mən bu rəhdən çox xoşum gəlir. Şəxsi arzudur bu. Və yaxud da ki, imtihan kağızlarınızı yoxlamadım. Canım heç nə istəmir, canım ürəyim heç nə eləmək istəmir. Baxın, bu cür hallar sizin şəxsi arzu və istəkləriniz istiqamətində baş vermiş olur. Bu da ciddi bir problem. Tədris müəssisəsi sizin şəxsi, bizim şəxsi arzularımıza görə olan bir sistem deyildir. Bu da çox önəmlidir. Qaydalar tez-tez xatırladılmamalı. Tez-tez xatırladılarsa, X-reaksiya verə bilər. Qaydalar tez-tez xatırlamaq. Bir şey dəfələrlə söyləmək, durmadan, səhərin açma qədər, hər gün və yaxud gəldik, qayda bu, qayda bu, qayda bu. O da bezdirici xarakteri almış ola bilər. Çox önəmli. Cəza veriləndə də şagird, baxın, müəllim onsuz da tutaşıq qayda qanunlar niyə qoyulur? Qayda qanunlar qoyulur, əvvəlcədən bərabər şəkilə qoyulur ki, sonradan müəllim şagirdə cəzə veriləndə şagird belə düşünməsin. Müəllim, sən onsuz da mənə prinsip aparırsan da, mən bilirəm, sən ancaq mənə prinsip aparırsan. Halbuki qayda qanunlar olduğu var, əlbəttə ki, şagird bu formada düşünə bilməyəcək. Azadlıq səadətdir, gözəl insanlar, azadlıq səadətdir, lakin itaət də səadətdir. Azadlıqla itaətin arasındakı sərhədi ciddi şəkildə bilməkdə fayda var. Biz sizlə ayrılırıq, özünüzə yaxşı baxın, hələlik.